Hoş gördük hər birinizə. Bugün çağdaşçıların panel müzakirəsində biz bugünləri art qruplar və yaxud da ki, incəsənət kollektivləri haqqında danışacağıq. Moderatora mən Məhbəri Abbasova olacağım. Çünki mənim PhD, yəni müdafiəyə çıxardığım mövzu Azərbaycan müasir incəsənətində yaranmış art qruplar və onların fəaliyyətidir. Bugünkü qonaqlarımız da Teymur Daimi, hansı ki Azərbaycanda ilk art qrupun, təsdiq art qrupunun yaradıcılarından biriydi, ideoloqlarından idi və Cavid müəllimdir. Cavid Kərvan art qrupunun yaradıcısıdır, özü həm rəssamdır, həm də ki həmin o Kərvanın biridir, ideoloqlarından biridir. Art qruplar, bayaq adını çəkdim, təsdiq bizdə olub, labirin qrupu olub, art etc. olub, seks 2000 qrupları olub və onların əksəriyyəti 90-cı illərdən fəaliyyət göstəriblər və 2000-ci illərə qədər demək olar ki, olub. Art qrupu və yaxud da ki, incəsənət kollektivlərini istiqamətdən fərqləndirən əsas xüsusiyyət odur ki, rəssamlar bu kollektivlərdə birgə, onlar birgə fəaliyyətdədirlər və yaxud da ki, birgə işlərdə, əsərlər və yaxud da ki, installasiyalar yarada bilərlər. Çünki 80-ci illərin sonundan 90-cı illərdə bir çox qruplar əslində çox qısa müddətli olublar və ola bilər ki, indi qonaqlarımız da danışarlar ki, qrupların yaranma səbəbləri və onların yaradıcılıqlarını dayandırma, bəlkə də müvəqqəti olaraq qrup şəklində dayandırma səbəbləri. Çünki bir çox rəssamlar, onlar individualistlərdir və öz fərdi fəaliyyətlərini və fərdi fəaliyyətləri ilə indiyə qədər də məşğul olurlar. Nəyə görə rəssamlarda belə bir art qrup şəklində birləşməyə ehtiyac yaranıb? Ümumiyyətlə, art qrup sizə görə nədir? Əvvəldən istəyirəm elə o fikirdən başlayıram, mən vurğulayım ki, təsdiq qrupu, yəni Azərbaycanda ilkin, yəni birinci, yəni yaradıcılıq qrupudur. Təsdiq qrupu 4 nəfərdən ibarət idi. Bunlar kimdirlər? Əmir bəy, Nəriman Bəyev, Samir Qafarov, Elmar Əmiraqov. Əmraq, mən, bir də mən. Yəni 4 yaxın dost. Deməli qrup 1985-ci ildə yaranıb və 1991-ci ilə qədər fəaliyyət göstərib. Yəni 3 il. Hardasa bu 3 il ərzində biz 3 sərgi açdıq, bir bülüten, daha doğrusu, yəni məqələlər toplusunu yəni çap elədik və çox belə maraqlı bu vaxt keçdi bizim üçün. Yəni 3 il belə baxanda birinci baxımdan azdır, yəni qısa bir müddətdir. Amma o dövrünü, yəni tarixi baxımdan biz əgər baxsaq, yəni belə üçün yanaşsaq, o 3 il zənnimcə, bu 10 ilə bərabər sayıla bilər. Həm o sosial siyasi vəziyyət, intensivliyi, dinamikanı, ümumiyyətlə, yəni çox belə maraqlı, çox belə dinamik bir dövr idi. Biz nəyə görə bu qrupunu biz yaratdıq? Biz belə düşünürdük bu məntiqlə ki, bizdə Azərbaycanda həməşə güclü rəssamlar var idi, güclü, parlaq, istidadlı. Amma onlar həməşə fərdi şəkildə yəni fəaliyyət göstərirdilər. Yəni qrup hərəkət yox idi bizdə. Buna mən belə yanaşıram da, neytral yanaşıram. Bu nə pisdir, nə yaxşıdır, nə müsbətdir, nə mənfidir. Ola bilər ki, ehtiyac olmasın. Amma o bir tərəfdən baxanda, əgər biz müasir, dünya müasir, deməli, sənətin o tarixini diqqət yetirsək, görəcəyik ki, impressionistlərin başlayaraq vaxt aşırı, deməli, bu sənətdə müxtəlif o cərəyanlar, müxtəlif intellektual modellər, növlər peyda olunurdu. Və bunlar, yəni bu yeni bir cərəyanlar, yeni konsepsiyalar, məhz deməli o qrup tərəfindən irəli sürülürdü. Biz deyə bilərik ki, yəni, yəni fərdilər də vardı, yəni güclü bir rəssamlar da vardı. Məsələn, çox Malevichdi, Modriandi, Kandinsky, Klei, Duchamp, demək olar ki, hamı. Amma gənd diqqətlə biz baxsaq, görəcəyik ki, bunlar hamısı hər hansı bir konkret qrupaya məxsus edirlər. Və məhz deməli o qrup çərçivəsində bu yeniliklər, yəni peyda olunurdu, ixtirə olunurdu. Və belə fikirləşdik, yəni düşündük ki, niyə ki biz Azərbaycanda yəni bunu başlamayaq. Belə qərar gəldi ki, olmalıdır, yəni bir qrup olmalıdır. Sizi birləşdirən nə idi həmin? Birincisi deməli biz dost olduq. Özdə ilkin fikir 85-də gəlmişdi bizə. Biz o vaxt deməli Əzimzad adında, yəni rəssamlıq məktəbində oxuyurdu 4-cü kursda. Biz yəni müasir sənətdə, dünya müasir sənətində nə baş verirdi? Sərgilər açılırdı, layihələr. Biz demək olar ki, hər gün müzakirə eləyirdik, təhlil eləyirdik və fikirləşirdik ki, biz nə üçün bunu eləməyək, yəni qrup yaratmayaq. Özdə biz demək olar ki, yaxın idik, yəni daxilən biz yaxın idik bir-birimizə.
yani eyni demək olar ki, eyni istiqamətdə bir fikirlər vardı və s. Biz əskərliyə gedəsi olduq, sonra qayıtdıq, 88-də elədiyik, yəni yaratdıq, amma 89-da başladıq o işimizi, yəni fəaliyyətimizi. Biz hansı məqsəd qoyurduq öz qarşımıza? Çünki düzdür, yəni bir tərəfdən biz gənc idik, amma o bir tərəfdən bir hər hansı bir məsuliyyət vardı bizdə ki, biz birinci dəfə eləyirik. Bu elə belə olmamalıdır. Yəni nəyisə olmalıdır burada bir ali bir məqsəd. Ali məqsəd sözsüz yəni biraz belə idi. Yəni maksimal dərəcədə yəni əgər desək, Azərbaycan müasir sənətində yəni inqilab eləmək. Biraz ola bilər ki, gülünc yəni şey görünsün, amma o məqsədi biz amma əslində eləmisiniz. Hə, biz bu məqsədi ali məqsədi biz 3 yerə böldük. Yəni 3 məqsəd olmuşdu bizə. Yəni konkret olaraq yəni praqmatik bir məqsəd. Yəni birinci məqsəd deməli motivasiya və örnek. Yani Azərbaycanda qrup hərəkətlərinin formalaşmasını təkan vermək, yəni impuls vermək ki, yaransınlar. Və bu məqsədə biz nail olduq. Nail olduq çünki sübut olaraq 90-cı illərdə bir neçə qrup yarandı. Yəni özəl, yəni qeyri rəsmi qrup yarandı. Yəni o Labirint qrupu, Peykər qrupu, 7-ci mərtəbə qrupu. Siz məndən yaxşı bilirsiniz, yəni saralaya bilərsiniz ehtiyac olsa. İkinci məqsəd maarifçiliklə bağlı idi. Yəni o nə deməkdir? Deməli müasir sənətdə, dünya müasir sənətində, yəni bu yeni növləri, yeni formaları, yeni ideyaları öyrənmək, mənimsəmək və yerli kontekstə daxil etmək, yəni gətirmək. Və buna da biz nail olduq. Bəlkə bunu da bir balcı lazımdır xırdalamaq, söhbət nədən gedir də? Baxın görün, əgər biz indi hal-hazırda müasir sənətlə bağlı olan sərgiyə getsək, biz nəyi görəcəyik? Hansı mənzərə yəni müşahidə olunacaq? Hansı növlər orada nümayiş olunacaq? Sözsüz yəni rəngarlıq da ola bilər, qrafika da ola bilər. Onu heç kim inkar eləmir. Amma ilk siz idiniz ki, installasiya. Hə, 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 elə ona söhbət elə, söhbət elə ondan gedir ki, əgər misal üçün belə baxsaq gəldə, yəni şübhəsiz müasir sənətə aid olan növləri olacaq birinci növbədə orada. Bu bunlar yəni installasiya, performans, video, foto art və s. Bütün bu növlər bizim üçün elə bil əzizdir. Yəni elə bil öyrəşmiş ona. Amma hətta həmin dövrdə o kontekst üçün o bir yenilik. Tam, hə, hə. Çünki 85-də, 87-də, 88-də və 89-da hətta belə deyildi. Yəni biz sərgi açanda nəinki yəni bu sənətdən qat-qat uzaq olan adamlar, hətta peşəkar rəssamlardan da yəni bizə irad gəlirdi ki, onlar irad tuturlar ki, nə üçün siz bunları yəni çıxardınız ortaya? Bu axı bu ciddi sənət deyil axı. Bu axı yeniliklər. Hə, bu yəni bu məzələnməkdir, bu nə bilim oyundur. Bu bir gün var, yəni bu dəqiqdədir, sabah olmayacaq, silinəcək. Bu formalar yəni gəldi gedərdi. Siz yəni bunlardan qutaran. Mən də şəxsən məndə hardasa bir 3-4 belə ciddi bir mübahisə olub bu qocaman belə tanınmış rəssamlarla. Əks argument irəli sürürdüm. Deyirdim ki, yaxşı siz deyirsiniz ki, ənənəvi növ rəngarlıqdır, nə bilim, qrafikadır. Amma bunlar elə bir müvəqqətlidir. Xeyir olar. Misal üçün götürək rəngarlığı, yağlı boya texnologiyasını. Axı bu 15-ci əsrdə Van Eyck tərəfindən ixtira olunmuşdu. Yəni 15-ci əsrdən qabaq yağlı boya texnikası. Yağlı boya, hə, yağlı boya ondan qabaq yox idi bu texnika. Deməli bu növlər, installasiya, performans 15-ci əsrdə yox, 20-ci əsrdə yəni ixtira olunub və peyda olunub. İndi heç kim dəqiq proqnoz deyə bilməz ki, bunların tarixi necə olacaq? Yəni bunların neçə il, yəni neçə əsr, yəni bunların ömrü çəkəcəyi. Ola bilər ki 200 il, ola bilər ki 500 il, ola bilər ki əbədi olacaq. Yəni bunlar yəni haçansa peyda olunub, yaranıb və salamı gedir. Və yeni bir növ heç vaxt o köynə, yəni ənənəvi növləri məhv eləmir. Bunlar hamısı paralel şəkildə eyni elə sürətdə gedir. Məsəl üçün də deyimdə hamı onu bilir. 19-cu əsrdə fotoqrafiya ixtira olunmuşdu. Hamı deyirdi ki, artıq rəngarlıq məhv olunur. Onun əksinə impressionizm yaradı. Düzdür, tamamilə düzdür. Yəni, ölməyib. İndiyə kimi yaşayır, inkişaf eləyir. Yəni, ona oxşar bir misal, kinematograf elə o vaxt ixtira olunub və deyirlər ki, teatr öləcək. Teatrın vaxtı çatıb. Əslə, yəni, indiyə kimi yaşayır və inkişaf eləyir. Bu ikinci məqsədə biz nail olduq, çünki 90-cı illərdən başlayaraq indiyə kimi
Bütün bu növlər mövcuddur biz görürük bunları. Artıq bizim üçün demək olar ki, əzizdir. Üçüncü məqsəd, biraz çətin, o üçüncü məqsədə biz nail ola bilmədik. Biz istəyirdik yerli kontekstdə intellektual ölçünü gətirək. O nə deməkdir? Onu da bir balaca lazım açılamaq, yəni xırdalamaq. Misal üçün, əgər biz müasir sənətin o baniləri götürsək, yəni deyirəm, o Kandinsky, Malevich, Madrian, Bulaxan, Cüşan, bunlar hamı bir tərəfdən deməli, nəyəsə eləyirdilər əl vasitəsindən, yəni təcrübə ilə məşğul olurlar. Amma eyni zamanda buyuna yanaşı, çalışırlar, dərk eləsinlər, nə edirlər. Yəni, onlarda deməli, təcrübə və fəlsəfə, nəzəriyyə... Fəlsəfə yanaşmanı əsaslandırır. Bəli. Yəni, təcrübə və nəzəriyyə bir yerdə idi. Və biz istəyirdik ki, əgər biz müasir sənəti, yəni müasir o sənət sahəsini, yəni intellektual bir sahə kimi tanıyırıqsa, deməli, burada da belə işlə olmalıdır. Yəni, əsas deməli, tezis ki, biz vurguladıq, bu sənətkar, müasir sənətkar, müasir rəssam birinci növbədə intellektual olmalıdır. Yəni, nəinki yəni, əl vasitəsini nəyəsə edir, hətta o onu təhlil eləsin, yəni, eləməyə bacarsın, onu araşdırsın. Yəni, rəssam filosof. Buna biz nail ola bilmədik, çünki indiyə kimi o sovet sistemdən qalan bu inersiya var, düşüncə tərzi. Rəssamlar çoxsu, mən demirəm hamıya, amma çoxsu yəni, bu cür davam eləyir. Deyirlər ki, mənim işim yalnız nəyisə eləmək, tam tabonu çəkmək. Mən belə görürəm, amma onu təhlil eləmək, araşdırmaq, sənət şünas var, buyursun, gəlsin, izah eləsin. Yəni, bu kobud bir səhifə yol verməkdir. Məncə, yəni, bu cəfəngiyyətdir. Çünki müasir sənətçi, rəssam birinci növbədə intellektual olmalıdır, filosof olmalıdır. Yəni, o fikir irəli sürür. İdeya olmalıdır. Yalnız o dekorasiya eləmir. O yalnız ki, onun şəklini, yəni vırsınlar divarı, onunla işləmir. O istəyir, yəni yeni bir intellektual modelləri, intellektual sistemləri yəni, gətirsin bu səhnəyə. Belə içində, yəni bu üç məqsəd idi. İki məqsədə biz nail olduq, üçüncü məqsədə heyif ki, yox. Çox sağ olun, Təmin müəllim. Bəs Cavid, sizdə bu yeni yaranan qrupsuz. Hazırda vektorlarınız müəyyən olunubmu? Ümumiyyətlə, məqsədləriniz nədir? Fəaliyyətinizi hansı istiqamətlər üzrə görürsünüz? Nail olmadınız, dediniz bayaqlar, amma əksinə mən deyərdim. Yəni, siz nail olmasaydınız, bu günə cənc sizin o qruplar hələ də aktuallığını saxlamazdı. Biz gənc olaraq sizdən örnək götürürük. Yəni, bu gün də bizə maraqlıdır ki, bizdən qabaq ki, yaranan qruplar hələ də aktualdır, hələ də maraqlıdır. Mən hansısa rəssamlarla danışanda həmişə sizin adınızı seçiblər. Bu bir zəhmətdir. Siz bizim başlanğımız olmuşsunuz. Ümid edirik ki, axırı bizdən də gənclərə daha güclü, daha məqsədinə çatmış şəkildə çatar. Məsələ bizim qrupa gələndə eynən eyni fikirlərə səbəb olur. Sadəcə məsələ odur ki, bir rəssam tək başına çox iş görə bilmir, buna zaman da yetmir, buna nə bilim, işlərin sayıdır, filandır, çox problemlər var. Onların öhdəsindən gəlmək çətin məsələdir. Amma qrup şəklində olanda güc birliyidədir. Sadə bir misal, məsələn, bir salonu iş doldurmaq üçün müəyyən bir sayda iş lazımdır, ona müəyyən bir əmir lazımdır. Hamısı vaxtdan gedir, zamandan gedir. Amma bir neçə rəssam bir-biri ilə birləşəndə ortaya daha maraqlı bir şey çıxır. Çünki tək bir rəssamın işləri olmur, artıq tutaq ki, 10 rəssamdırsa, 10 fərqli bir dünya olur orada. Ora baxan insan da, məsəl üçün də, tutaq ki, kimsə baxır, mənim işim ona çatmır, amma başqa bir rəssam olsun daha maraqlı olur. Bizim də bütün məqsədlərimiz odur ki, insanlara indisənəti çatdıraq, onlarda maraq oyadaq. Qrup şəklində ona görə idi ki, biz, məsəl üçün, karvan qrupu olaraq, biz yeni yaranmışıq. Hal-hazırda bizdə 13 rəssamdır. Bizim ideyamız birdir, bizim məqsədimiz birdir, bizim niyyətimiz birdir, bizi birləşdirən sənətdir. Biz çalışırıq ki, boynumuza düşən öhdəçilikləri yerinə yetirək. Məsələn, aktual mövzular çıxır qarşımıza. Həmin aktual mövzularda 13 rəssam öz dünyasından, öz baxış açısından, bucağından deyək, öz yanaşmasından əsərlər ortaya çıxardır. Sonra biz onları istəyirik, sərgiləyək. Yəni, biz orada rəssamın xanım toxundu, individuallığını əlindən almırıq. Niyə? Bizim məqsədimiz odur ki, hər rəssam sırf öz istədiyi kimi, öz içindən gəldiyi kimi işləsin. Amma mövzu bizi bir-birləşdirir. Bizim qrupun adı Karvan qrupudur. Karvan qrupunun da adını ondan götürmüşük ki, Karvan həmişə hərəkətdədir və qrup halındadır. Və onun da hərəkətinin səbəblərindən biri yükləridir, daşıdığı yükdür.
Biz de ona göre bu çağrıvan adını götürdük ki, bizim üçümüz indi sənətdir. Bütün bu rəssamların məqsədi indi sənətdir. Sənət üçün yola çıxırlar, sənət üçün işlər görürlər. Məqsədlər çox təqiqətən. Düzdür, çoxluğu bir araya gəlmək, gətirmək bir çətin məsələdir. Amma niyyətimiz indi sənət olandan sonra düşünürəm ki, bütün əziyyətlərin öhdəsində nə gələ biləcək. Biz qeyd etdik ki, sizin 3 sərginiz olmuşdu. Qara sərgi o dövr üçün həqiqətən bir sensasiyon bir sərgi idi və o dövrün aktual mövzusu idi. Mən istərdim bu haqda danışmaq. Ümumiyyətlə, aktuallıq, bax, Cavid də toxundu ki, aktuallıq nə dərəcədə olmalıdır, olmalı deyil. Ümumiyyətlə, art qruplar niyə bu aktual mövzulara toxunurlar? Mütləq şəkildə bu aktuallıq olmalıdır ki, əksərdir, yəni cəmiyyətdə bir reaksiya olmayacaq. Yəni, lazım dərəcədə, yəni bu interaktiv bir rabitə cəmiyyətdən yaranmayacaq. Amma aktual mövzu olanda, aktual bir nəyəsə bir lazım olan ölçüyənin toxunanda, hə, onda dərhal o əksadə verir. 90-cı illərdə biz bilirik, 90-cı ildən nə baş verib yanvarda bizdə. Və ona görə biz onunla bağlı olaraq deməli bir sərgi açdıq. Açıq şəkildə yox, çünki açıq şəkildə olsaydı, biraz plakata oxşayardı, biraz bəsit gələrdi. Biz bir balaca onu, demirəm ki, gizlətdik, amma qapalı şəkildə bir balaca daha dərinə biz getdik, məncə. Yəni, bu incisənətə həs olan mövzular var, misal üçün, qara dörd bucağla bağlı olan, ümumiyyətlə, qara rənglə bağlı olan. Yəni, o çox geniş bir mövzudur. Yəni, çox belə demək olar ki, və bunları biz araşdırırdıq və məhz buna biz toxunurduq, amma eyni zamanda sözsüz yəni kim gəlirdi, kim baxırdı, deyirdi ki, birinci növbədə oyunla bağlıdır, yəni bu hadisə ilə bağlıdır, yəni faciə ilə bağlıdır bu sərgi. Yəni elə bir neçə ölçünü biz əhatə eləməyə çalışdıq. Sözsüz yəni aktuallıq olmalıdır. Amma sizə deyim ki, yəni əbədi o mövzular, məsəl üçün fəlsəfi mövzular, onlar həmişə aktualdır. Heç vaxt aktuallığı itirmir. Düşünən adam, insan sözsüz yanı burada tapacaq nəyəsə özün üçün. Gələcək, baxacaq, nəyəsə götürəcək. 89-da biz manifest yazdıq. Özü də nəyək manifest? Bir neçə məqələ vardı. Yəni, elə fəaliyyətlə bağlı olan məqələlər idi. Və biz o məqələlər toplusunu bir çap elədik. Orada da manifest olmuşdu, əsas bir mətn kimi. Sözsüz yanı bu manifest ən belə önəmli, ən belə lazım olan, bizə yaxın olan fikirləri, konseptləri birləşdirir özündə və biz fikirləşirdik ki, əgər biz qrup yaradırsa, qrupdan mütləq manifest olmalıdır. Yəni, manifestsiz yəni qrup olmur. Yəni, bu ideyaların deməli platformasıdır. Əgər səndə manifest yoxdursa, onda deməli sual çıxırım da. Yəni, oradayı ki, hansı yeni bir ideyaları siz irəli söyləyən, hansı məqsədlə? Bu mütləq şəkildə olmalıdır manifest. Ona görə biz yazdıq. Özü bir nəfər yox, üç nəfər yazdı. Biz belə fikirləşdik ki, yəni bir nəfərin olmasın, yəni bilincə elə bir tərəfindən biri, o nöqtə nəzərdən biri olsun da o məsələ. Dağılma səbəbi? Mən deməzdim ki, dağılıb. 91-ci ildə Sovet hökuməti dağılanda, ümumiyyətlə, yəni 90-cı illərdə başlayaraq gördük ki, yəni cəmiyyət ümumiyyətlə böyük faciəvi bir məkana, sosial məkana girir. Yəni iqtisadi baxımdan, sosial hər baxımdan gördük ki, yəni cəmaatın elə bir fikri tamamilə yayılıb, elə başqa istiqamətdə yəni. Gördük ki, yəni, elə bir sənətə bir maraq yoxdur. Hətta o 90-cı illərdə biz sərgi açanda biz gördük ki, yəni, adam az gəlir. Düzdə çox adam işidib, yəni, o təsir eləyib yəni, bu sərgi. Amma cəmiyyət artıq, yəni, kim xatırlayır o dövrünü, yəni, bilir də, yəni, ki, söhbət nədən gedir. Sənətlə bağlı olan layihələr elə bir qıraqda idi. Ona görə biz fikirləşdik ki, müvəqqətli olaraq dayandıraq fəaliyyətini. Yəni, amma individual fəaliyyətini hə, o sözsüz. Özdə fikirləşirdik ki, ola bilər ki, harlısı bir 5 ildən, 10 ildən sonra gəlin, təzədən biz onu bərpa eləyək qrupu. Alınmadı. Yəni, alınmadı deyəndə, yəni, gördük yəni, ihtiyacı yoxdur. Bu üç il ərzində nə lazımdır, yəni, bizdən asıl olan. Biz onu elədik imkan daxilində. Artıq, yəni, başqa qruplar da peyda olundu. Onlar deməli işləyirdi, fəaliyyət göstərirdi. Yəni başqa qruplar da yəni formalaşırdı. Yəni indiyə kimi yəni formalaşır. Və ona görə fikirləşdik ki, biz məqsədə nail olduq. Yəni öz işimizi gördük. İsmi atdıq, yəni məkana.
Və salam, yəni bu artıq yəni kifayətdir. Sizdən sonra bir neçə qruplar, Labirintin adını biz xüsusilə qeyd edək ki, burada Sabina Şıxlinskayanın adını mütləq qeyd etmək lazımdır. O, Azərbaycanda ilk land artı Azərbaycana bir növ belə deyə gətirən və o participatory art deyirdik ki, tamaşaçılar da bir əsərin iştirakçısı olurlar, performanslar gətirdilər onlar. Məsələn, yadımdadır, Pirallahı adasında deyəsən onlar bir dağı, onu qorumaq məqsədi ilə ağ parçaya bürümüşlər, belə bir performans hazırlamışlar. Ondan sonra Peykər qrupu var idi. 7-ci mərtəbə. 7-ci mərtəbə var idi, Art etc. var idi. Yəni, bu qruplar bir müddət hərəsi fəaliyyət göstərdi. Və mən, məsələn, araşdırında gördüm ki, hər birində bu 3 rəqəm çox belə hamısında keçir. Ya 3 il fəaliyyət olublar, ya 3 beynəlxalq sərgi eləyiblər, ya 3 ümumiyyətlə sərgi ediblər. Hamısında nəsə, hə, sizdə də 13-dür, hə. Yəni, deyirlər ki, məhəbbət də 3 il yaşayır. Hər yerdə bu 3 rəqəmi nədənsə də belə deyə izlənilir. Və uzun illər yəni deyirəm ki, belə qruplar olmamışdı. Bilirəm ki, qrup kimi deyil, amma bir müddət məsələn cavan uşaq, yəni indiki rəssamlardan onlar da bir neçə sərgini ard-arda birlikdə iştirak edərək təşkil etməyə başladılar və belə mən düşündüm ki, yəqin ki, bu da art qruplardan biridir, amma onlar art qrup deyirlər. Amma Cavid Gildə belə bir ənənəni öz üzərlərinə götürürlər. Mən istəyirdim, siz öz gələcək belə deyildi, planlarımızdan bir qədər danışdınız, amma sizi birləşdirən nə oldu? Yəni, bu texniki tərəflərlə yanaşı. Yəni, deyirəm, 2010-cu illərdən sonra belə bir qrup yaranmamışdı. Birdən belə bir qrupun yaranmağı, çünki həqiqətən də 2020-ci illərə baxsaq, artıq yenilik edirsiniz. Yəni, bir gənc olaraq bugünkü fəaliyyət bizi qan eləmir. Sanki biz daha çoxunu istəyirik. Otururuq gənc rəssamlarla, sənətçi dostlarımızla danışırıq. Görürük ki, yəni, bugünkü fəaliyyət bizim üçün həddindən artıq az gəlir. Hətta əvvəl, məsəl üçün, 3 edirdi, 3 biz az gəlirdi, indi 5 edirik, 5 də biz az gəlir. Daha çox nələmək istəyirik, daha çox iş görmək istəyirik. Oturduq onlarla da danışdıq, bütün rəssamlarla, çox rəssamlarla münasibətdir, yaxın münasibətdir. Danışıram ondan, görürüm, hamımızın dərdi birdir. Sərgilərin azlığıdır. Nə bilim, iştirak ümumiyyətlə rəssamların birləşməyi ancaq sərgilərdə olur. Çox az-az hallarda rəssamlar görüşürlər. Amma rəssam sadəcə iki dənə rəssam bir-birinin yanında oturanda, bir söhbətdə başlayanda artıq, belə deyim də, bir gözlə görsənməsə də artıq beynində bir əsər yaranır. İndi siz təsəvvür edin ki, orada 13 bir rəssam birləşib. Yarım saat siz oradakı gedən mövzularda prosta bir qulaq şahidi olsunuz, görərsiniz ki, hər birinin ağzından bir dənə əsər çıxır. Məsəl üçün, sən tutaq işte, birinci mərtəbəni beynində tikə bilirsən, artıq görürsən ki, yoldaş yanında başqa bir dənə ev tikdi, başqa bir fikir ortaya çıxdı. Fikir böyüyür, bizim işlərimizi də qabağa salır, bizim qabağımıza çıxan problemləri də bizi için asanlaşdırır. Məsəl üçün, hansısa bir problem qabağa çıxanda, biri var ki, onunla tək mübarizə aparasan, biri də var ki, 13 dənə rəssam artıq birləşib. Gücünü qoyurlar bir yerə, məqsədlərini qoyurlar bir yerə. Eyni məqsəd üçün, eyni amal üçün işləyirlər. Düşünürəm ki, çox keçməz ki, bizim də adımız yazılar hansısa bir işin öhdəsindən gələn bir qrupun siyasına biz də nə çəkmiş olaraq. Amma yanvarın, fevralın, yanvarın 15-dən sonra biz düşünürük ki, artıq sərgi olmalıdır. Çünki biz sonuncu iclasımızda oturduq, rəssamlarla danışdıq, belə bir nəticəyə gəldik ki, hələyə iki iş işlənilsin, tam azad şəkildə. Bizdə başqa qruplardan fərq hal-hazırda sırf rəngkarlarıq. Amma bizdə nə qapalıdır ki, 13-dən yuxarı olmaz və yaxud 13-dən aşağı olmaz. Bizim evi məqsədimiz yoxdur. Biz ümumiyyətlə sayda baxmırıq. Bizim üçün əsas məqsəd keyfiyyətdir. Çünki insan da sabah üstü gün xaricə köçür, tutaq şansı bir başlayır təhsil məsələni dərs deməyə vaxt qıtlığı yaranır. Artıq qrupla iş görə bilmir. Yəni, o adam çıxır yerinə başqa bir istəyən rəssam gəlir. Bizdə fərqliliyi nəyədədir? Bizdə, məsələn, hansısa bir yeni rəssam gəlmək istəyəndə biz ses vermək edirik. 13 dənə rəssam bu qrupun üzvləri. Anonim şəkildə ses veririk. Əgər hamılıqla razıdırsa o rəssamın bizə qoşulmağına, yəni, bunu tək mən deyiləm ki, filan kəsə qoşaq ya filan kəs çıxsın, yox. Tam azad şəkildə, heç bir prinsip olmadan. Ses vermək edirik. Əgər 13-ümüz də razıyıqsa, çoxluq daha razıdırsa, biz o rəssamı götürürük. Yəni, 13 hətta bu sayı o cür yığılıb.
müəyyən hissəsi əvvəllər başqa bir rəssam dostlarımız idi. Onların çoxsa akademiyada dəstəkləyənə vaxt çatdıra bilmədi. Yerindən biraz sonra başqa bir rəssamlar gəldi. Onların arasında bəzi də çıxdı. İndi hal-hazırda 13 rəssamıq və necədir bizdə? Bizim fərqliliklərimizdən biri də biz istəyirik ki, məsələn də, ilk sərgimiz bir formatda olsun, bir ölçüdə olsun. Məsələn deyək, birin birə. 13 dənə rəssam birin birə, amma fərqli rəng, fərqli düşüncə, fərqli hissiyat. Ondan sonra artıq fikirlərimiz tamam başqa cür də ola bilər. Heykət araşlar da götürmək istəyirik, qruplar istəyirik, biraz tam fərqli bir işlər də çıxsın ortalığa. Yavaş-yavaş edir də, məqsədimizə yavaş başlatırıq, hal-hazırda ki, birinci sərgimizə hazırlaşırıq. Ondan sonra görək inşallah. Bir az sual var. Yəni, bu yalnız rəngə, ənnəviyyə növlər olacaq sizdə, yoxsa müasir növlər də ola bilər, tutam installasiya, performans, video, foto, artıla bilər? Çox sevinərik. Çox sevinərik yəni, yolanda olması. Qadağan yoxdur, yəni məhdudiyyət yoxdur. Heç yoxdur. Yəni, sənətdə ümumiyyətlə məhdudiyyət heç alması bir şeydir. Sadəcə biz bir dənə ölçü məsələsini deyəndə bəzi rəssamlar fikir ayrılığına düşdü ki, yox, mən o ölçüdə istəmirəm. Amma burada bizi birləşdirən sırf məhz neysə olmalıdır da bizim birləşdirən bir şey. Sərgidə məsələn biri bu boyda işinə, biri böyük işinə biraz qarma-qarışıqlıq olacaq. Birinci işlər sərgimiz elə olsun ki, bir ölçüdə olsun, amma tam fərqli. Siz dediyiniz, bax, tam yeni müasir işlər ola bilir. Hətta bizdə müasir işləyən rəssamlar da var. Klassik emel, realistlərdən də müəyyən qədər realist işləyənlər də var. Tam fərqli-fərqli texnikada işləyənlər var. Bu bizə problem yaratmır. Əksinə, xoşlayırıq bunu, çünki yenilənməlidir. Yəni, 100 il əvvəlki şeylə bu vaxta zəng gəlmək olmazdı. Daim yenilənir, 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 gəlib çıxmışıq bu dövrə. Düşünürəm ki, bundan da sonra yeniləməlidir. Əgər yenilənməsə, məncə o dayanacaq. Biz bayaqları danışdıq ki, qruplarda praktiki və nəzəri tərəflər birləşdirilsə, bu həm daha güclü olar. Sizdə necə bu, birləşdirilirmi? Qabağımıza çıxan problemləri yəni çıxdıqca həll eləməyə çalışırıq. Sizin də köməyiniz sayəsində, İdeya Labı sayəsində, Teymur müəllimində bu vaxtı yaranan qruplarına da baxdıq. Biri var ki, özün öyrən-öyrən gəlsən, artıq biz gördük ki, bizdən qabaq təcrübə qazananlar var. Biz vaxt itirmədən həmin təcrübə qazananlardan məsləhətləşə-məsləhətləşə siz dediyiniz kimi çalışırıq ki, həm sənət cəhətdən məsələni həll eləyək, həm ideologiya cəhətdən həll eləyək, həm də praktika. Sırf yəni, biri var ki, oturub hər şeyi düşünəsən, artıq heç nə eləməyə vaxt çatmır. Sadəcə sən neçə il düşünürsən. Bir də var ki, haradansa başlamaq lazımdır. Artıq karvan hər şeydə başlayır. Əgər bizdən sonra heç kim yaranmayacaqsa, bu deməkdir ki, inkişaf yoxdur. Əksinə, mən istəyirəm, inkişaf olsun, bizdən daha yaxşıları yaransın, bizdən daha çox iş görə bilənlər olsun. Hamımızın olsa məqsədə eynidir, ölkənin incisənəti üçün nəsə edir. Onsa rəssam qalmır, onun sənətdə qalır, o da ölkənin incisənəti üçün qalır. Yəni, bütün məqsədlər də ona görədir. Yetər ki, olsun, hərəkət olsun, iş olsun, rəssamlar arasında mehribançılıq olsun, məqsəd olsun, çatsınlar, iş görsünlər, yəni passiv həyat sürülməsin. Çünki ümumiyyətlə, insanın belə deyək də, fəlsəfəsi nə idi də hərəkətdədir. Bütün canlıların bütün fəlsəfəsi canlıdır, hərəkətindədir. Əgər o hərəkətdən qaldısa, o artıq yoxdur. Ümumiyyətlə, bundan sonra belə bir tendensiya olacaqmı ki, art qruplar yaransın və yaxud da ki, məncə indi art qrupların yaranması üçün həm şərait daha mümkündür, həm daha çox imkanlar var. Sizcə, indən sonra qruplar yaranacaqmı? Məncə, yaranacaq mütləq. Çünki bu müasir sənətə xas olan bir cəhətdir. Yəni, onsuz olmayacaq. Yəni, həməşə vaxt aşırı, yəni sistematik olaraq da daha doğrusu, hər hansı bir qrup çıxacaq üzə. Məsəl üçün, mən həməşə tələbələrlə danışanda, mən həməşə onlara deyirəm məsləhət kimi, tövsiyə kimi, ki, elə yün nəyəsə, yəni tutam 3 nəfər, 5 nəfər, nə bilim, 10 nəfər bir qrup yaradın və qrup şəkildə nəyəsə eləyin. Ola bilər ki, haradasa bir ildən sonra ya 2 ildən sonra dayandı hər şey. Amma heç olmasa bir cəhd eləyin, yəni bir çalışın, nəyəsə eləyin. Çünki doğrudan da yəni, gənc olaraq öz fikrində yəni çətindir yəni auditoriyaya çatdırmaq. Yalnız tanınmış bir adam olmalıdır, yəni şöhrətli bir adam olmalıdır ki, yəni sən kimsə yəni fikir versin, inansın, dinləsin. Amma gənc rəssam elə başlayır da, indi başlayır. Yəni birinci addım eləyir. Sözsüz yəni ola bilər ki, heç kim ona fikir verməsin. Amma bir qrup olanda, qrup şəkildə olanda o tamamilə başqa şeydir. O onlara fikir verirlər. Çünki onların səsi artır. Yəni, güclənir ümumiyyətlə. Və ona görə, məncə, olacaq.
Bir de son olarak deyim ki, əslində belə art qrupların olması Azərbaycan incəsənət, çünki biz Qərbi Avropa ölkələrinə baxanda, elə ən azından Rusiya, Gürcüstana, Türkiyəyə baxanda, orada art qrupların hətta biennaliyalarda, beynəlxalq belə deyildi, tədbirlərdə art qruplar şəklində çox uğurlu çıxışları görürük. Və mən ümid edirəm ki, bizdə də belə bir qruplar artıq yaranırlarsa da, yəni belə yenidən belə deyildi, yaranırlarsa da, onların da adlarını elə biz çox eşidəcəyik. Çünki bu qruplaşma ənənəsi, art qrupların ənənəsi bizdə var idi. Yəni bu yox yerdən yaranan bir şey deyil. Bu əslində həqiqətən də çox sevindirici haldır. Mən qonaqlara çox təşəkkürümü bildirirəm ki, panel müzakirəmizə qoşuldular. Öz məsələləri ilə, fikirləri ilə, ideyaları ilə bölüşdülər. Həm Teymur müəllimə, həm Cavid müəllimə təşəkkürlər. Və dinlədiyiniz üçün də hər kəsə təşəkkür. Əgər bura qədər dinləmişsinizsə, sizə afərin.